Bismillahirrahmanirrahim. Mehriban və bağışlayan Allahın adı ilə və yadı ilə. Siz əziz dinləyicilərə, izləyicilərə salam ərz edirəm. Çox xoşluram ki, yenidən milli fəlsəfədən bir sıra bəhsləri sizinlə yenə də ortalığa qoyam. Əzizlər, biz İslamlıq, türklük, müasirlik bəhsini qabağa aparırdıq. Mən özüm pan-türk deyiləm, pan-İslam deyiləm, pan-müsəlman deyiləm. Sadəcə bir türk olaraq müsəlmanam. Ona görə İslamlıqdan məqsəd mərifəti İslam'a aid olan mərifətlərdir. Bu İslamçılıqla fərqi vardır. Yəni İslamçılıqda bir siyasi baxımlar var, orada bir ideolojilər var. Amma burada təhcə o İslamdan qaynaqlanan mərifətlər fəlsəfə baxımından, kültür baxımından, irfan baxımından, hikmət baxımından orada araşdırılır. Türklük sahəsində də yenə də türkçülüklə fərqi vardır. Türkçülükdə ola bilsin ki, orada bir siyasi məqsədlər ortalığa gəlsin. İdeoloji amaclar nəzərə gəlsin. Amma türklük, türk dünyasından qaynaqlanan mərifətlərdirlər ki, ümumiyyətdə İslam aləminə ağnıyıbdır. Sizin xatirinizdə olmuş olsa, biz o 5 mərifətdən danışdıq ki, birincisi fəlsəfə idi, ikincisi hikmət idi, üçüncüsü elmin metodolojisi idi, dördüncüsü irfan və multikulturalizm idi, beşincisi hökmdarlığın yasaları, qaydaları idi ki, türk aləmindən İslam aləminə bu ağnamışdır. Amma çoxları məndən soruşurlar ki, axı bu milli fəlsəfə nə deməkdir? Əzizlər, biz milli fəlsəfəni tərif eləməmişdən öncə, hər şeydən əvvəl ən birincisi budur ki, sizinlə biz fəlsəfənin tərifini ortalığa qoyaq. Çox bəsit, sadə qalibdə fəlsəfə ibarətdir bundan ki, bir sıra əqlani, məntiqi bəhslərdir ki, insanın baxışını 4 sahədə açıqlayır. 4 sahədə açıqlayır. Əqlani, məntiqi bəhslər ki, bir insanın 4 sahədə baxışını açıqlayır. Bu 4 sahə birincisi metafizikdir. Ya həmən mavəraut-təbiədir, ya həmən Allahdır. İkincisi təbiətdir, ya həmən fizikdir. Üçüncüsü insanın özüdür. İnsanın özünə görə bir sıra sualları vardır. Onlara fəlsəfə eləyə bilər, baxsın. Dördüncüsü, insanın digər insanlarla münasibətlərini fəlsəfə eləyə bilər, açıqlasın. O əsasda o 4 dənəyə biz adlarını qoyuruq mərifəti məhmillər. Mərifəti məhmillər. Yəni, o məhmilləri ki, oradan mərifət, epistemə qaynaqlanır. Bizim mərifəti hamillərimiz də vardır. Mərifəti hamillər, yəni o hamillərdirlər, daşıyanlardırlar ki, episteməni ya mərifəti, ya tanımağı demək olar, daşıyırlar. Bunlar fəlsəfədir, hikmətdir, irfandır, elmidir, hünərdir, ya həmən hünərdir. Bunlar nə mənədirlər? Mərifəti hamillərdirlər.
O əsasda biz indi fəlsəfədən belə bir tərif sizə verdik. Fəlsəfə əqlani, məntiqi bəhslərdirlər ki, insanın görüşünü, baxışını dörd sahədə, mavərau təbiətdə, təbiətdə insanın özünə və digər insanlarla münasibətlərini neyniyir, bildirir. İndi gəlirik milli fəlsəfədən danışmağa. Milli nə deməkdir? Bir sıraları bizə deyir, axı sən millini niyə işlədirsən? Mən deyirəm ki, axı milli görürsən ki, dəmir dünyanın hər yerində dəmirdir. Amma tərəf görürsən bir zavoddan, bir kərxanadan vurub bir dənə maşın düzəldir, adını qoyur milli maşın. Türkiyənin özündə indi TOG maşın vururlar, adını qoyur milli maşın. Ya bizim öz ölkəmizdə maşın səmənd vurur, adını qoyur milli maşın. Və belə dəmirdən düzəlib dünyanın da hər yerində dəmir vardı. Bunun adını sən niyə milli maşın qoydun? Əgər bir maşının adı eləyə bilər milli olsun, hətta bizim öz ölkəmizdə başmaq varımızdır, milli başmaq, kəfşi milli deyirlər. Hətta bizim tariximizdə nəftə kimi ki, dünyanın hər yerində nəftidir, palçıqdır, yerdən çıxandır. Bunun adını biz milli qoymuşuq. Yəni o bir para mənbələr, nədir, mədənlərə kimi biz bunlara milli adı qoyuruq. Amma gəlib düşüncə sahəsində öz düşüncəmizə milli ad qoyanmırıq. Milli, yəni özümüzünkü. Bu çox sadə halətdə. Yəni özgəninki deyil bu. Milli fəlsəfə mənası budur ki, bu fəlsəfə türk müsəlmanların əli ilə yaranıbdır, qalxıbdır və neyniyibdir, törənibdir. Biz buna neynirik? Milli fəlsəfə deyirik. Çoxlu şeylər var bizim özümüzünküdürlər. Məsələn, bizim telefon nömrəmiz bizim milli nömrəmizdir. Ya bizim demək olar evimizin plakı, demək olar o bizim elə milli nömrəmizdir. Demək olar riyazi sahəsindən də baxsaq, elə bir para nömrələr, bir para saylar bizim özümüzə aiddir. Yəni siveldilər, bunlar şəxsidirlər, bizim özümüzə aiddirlər, özümüzə raci edilər. O əsasda biz elə millini bu cür məna edirik. Yəni bir dənə düşüncədir, bir dənə fəlsəfədir ki, bu türk müsəlmanların əli ilə, çalışmaları ilə, zehniyyəti ilə yaranıbdır, törənibdir. Kitablar ilə bu sahədə yaranıbdır. Bu milli fəlsəfə o birisi fəlsəfələrlə fərqlidir. Bu fəlsəfə Qərbin, Batı dünyasının fəlsəfəsi ilə, bu fəlsəfə Hinduvatı fəlsəfəsi ilə, Rus fəlsəfəsi ilə, Alman fəlsəfəsi ilə, bunlarla hamısı ilə fərqlidir. Pəs demək olar ki, milli fəlsəfədən məqsəd bu oldu ki, yəni bir dənə türk insan müsəlman olaraq Allaha necə baxır, təbiətə necə baxır, özünə necə baxır, digər insanlarla münasibətdə nə etməlidir, onlara necə baxır. Bu olur bizim milli fəlsəfəmiz. O ki, bu sahədə ən böyük zirvədə əyləşibdir. Demək olar, türk müsəlmanların milli fəlsəfəsinin qurucusu sayılır. Bizim söhbətlərimizdə var idi ki, Əbu Nəsr Farabidir. Təəssüflər olsun, bir sıraların etiqadı bu idi ki, Farabi Farsdır. Halbuki Farabi Fars ola bilməzdi. Həm türk torpaqlarında doğulmuşdu, həm orada böyümüşdü, həm bu adam türk paltarı geyinirdi, türk məfkurəsini, kültürünü daşıyırdı. Əlbəttə, İslami xilafətin içində də bu neynirdi, fəlsəfəsini yayırdı. O əsasda demək olar, ərəb dilini sevmək əsasında bizim çoxlu filsuflarımız var idi ki, əsərlərini bunlar ərəbcədə yazırdılar, yayırdılar. Farabi də onların birisi idi.
Ona görə bütün əsərləri bu filsufun ərəbcə olubdur. Bunun ən önəmli əsərlərindən birisi Mədine-i Fazilə idi. İkincisi Əl-Millə kitabı idi. Biz bunları keçmiş bölümlərdə sizinlə ortalığa qoymuşduq. İndi istəyirəm sizə bunu deyəm ki, bu milli fəlsəfə Allaha necə baxırdır? Ən birincisi bu idi ki, bu milli fəlsəfə Allaha varlıqla baxırdı. Yəni deyirdi ki, göy vardır, bir yaradan var, o əzəlidir, əbədidir, vahiddir, əhəddir, cəmildir, gözəldir, muhibbidir, sevəndir. Yəni bu sifətləri Tanrıya və Allaha bu milli fəlsəfə sayırdır. İkincisi, təbiətə necə baxırdır? Təbiətə ya çevrəyə ana gözü ilə baxırdılar. Farabi, Əbu Reyhan Biruni bunlar hamısı deyirlər ki, təbiət bizim anamızdır. Bir insan anasına necə yanaşa bilər? Məhəbbətlə, sevməklə yanaşa bilər. O ki, bizim içimizdə texnoloji beyvax gəldi, yəni elmin o nəticəsi olan beyvax gəldi. Buna görədir ki, biz o fəlsəfə baxımından çox özümüzə icazə vermədik ki, təbiəti sağaq, təbiətdən neyniyək, qamçılayaq, təbiəti yırtaq, onu texnoloji qalibində gətirək, neyniyək, özümüzə maşınlar düzəldək. Yəni biz təbiətin öz üzvü bilirdik, təbiəti də biz özümüzdən bilirdik. Üçüncüsü, insandır. Bu fəlsəfə insana necə baxır? Bu fəlsəfə insana çox önəm verir. Yəni insan bu fəlsəfədə bir humanitar, humanist bir dənə insandır. Buna görə ki, bu fəlsəfədə insanın bir gözü göydə, bir gözü yerdədir. Bu fəlsəfədə həm insan idealist olmalıdır, həm realist olmalıdır. Bu fəlsəfədə həm materialist olmalıdır, maddiyə baxmalıdır, həm göyə baxmalıdır. Yəni bu ziddiləri üçün türklərin içində usturələr var idi ki, Al-Arvadı kimin həm xeyri, həm şərri ikisini birlikdə cəm eləyirdi. Ona görə bu fəlsəfədə bunu neyniydi? Birlikdə cəm eləyirdi. Həm yer, həm göy. Bu insan rütbəsini tanıyan olmalıydı. Yəni öz yerini bilməlidir. Bu insan həm əql daşımalıydı, həm hubbu daşımalıydı, sevmək daşımalıydı. Həmən ki, Maidədə 54-cü ayədə gəlmişdir. O böyük risaləti daşımalıdır. Bu insan öz rütbəsini bilməlidir. Çünki rütbə Farabinin düşüncəsində böyük önəmi vardır, böyük yeri vardır. Və nə mənədir? Demək olar ki, digər insanlarla münasibəti nə olmalıdır? Digər insanlarla münasibəti ümumiyyətlə sevmək əsasında, təavun əsasındaydı. Həmən ki, Quranda gəldi, təavənu ələl birri və təqva, yəni bir-birlərizi yaxçılıqda yardım edin. Bu fəlsəfə təavun əsasındaydı. Bir-birizə arxalanıb, bir-birizə dayanıb, bir-birizə yardım eləyib, bir-birinizin əlindən tutmalısınız. Xeyr işlərdə ümumiyyətlə belə olmalısınız. Çox qıssaca mən sizinlə milli fəlsəfənin, yəni türk müsəlmanların milli fəlsəfəsinin görüşünü Allaha, təbiətə, insana, digər insanlara sizinlə neynədim? Açıqladım. Quran buyurmuşkən, لَقَدْ جَيْنَاكُمْ بِالْحَقِّ وَلَكِنْ أَكْثَرُكُمْ لِلْحَقِّ كَارِهُونَ. Çoxları vardılar ki, bu həqiqəti istəmirlər, inansınlar. Xoşları gəlmir ki, milli fəlsəfəni qəbul eləsinlər. Amma biz milli fəlsəfə bizim çıxış yolumuzdur. Biz bununla fəqri fəlsəfədən qurtulmalıyıq. Axı bizlər tarix boyu boş təlis olmuşuq. Boş təlis hər zaman yellər gəlib bizi götürüb aparıbdır. Bir zaman fədai olmuşuq, bir zaman çəp olmuşuq, bir zaman rast olmuşuq, bir zaman mücahid olmuşuq, bir zaman komünist olmuşuq, bir zaman ifrati məzhəblər olmuşuq. Bu buna görə olubdur ki,
Biz fəqri fəlsəfədən rənc aparmışıq. O ki bizi doldura bilər, o ki bizi ağırrada bilər, o ki bizi tarixdə dəyər verə bilər, özgə məktəblər bizi aldada bilənməz, bu milli fəlsəfədir. Yəni türk müsəlmanların milli fəlsəfəsidir. Mədini fazilə ortalığa gəlməlidir. Onun 4 sahədə düşmənləri cahilədə, fasiqədə, zallədə, mütəbəllidə, mütəbəddilədə onlarla qarşı-qarşıya durmalıyıq. Biz onları inşallah gələn cələsələrdə sizinlə paylaşacağıq. Sağ olasınız, var olasınız.